Mədəniyyət və Turizm Nazirliyi, Koreya Respublikasının ölkəmizdəki səfirliyi və Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin birgə təşkilatçılığı edir. Naşan Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev dedi ki, belə tədbirlərin təşkil olunması xalqların bir-birinin milli mətbəx ənənələri ilə tanış etməklə yanaşı, birgə keçirilən festivala görə təşəkkür etdi. Azərbaycana gəldiyim gündən burada olan multikultural dəyərlərin şahidi oldum. Bu festivalı keçirməyimiz. Siyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov isə Koreya ilə əlaqələrin gələcəkdə daha da genişləndirilməsinin nəzərdə tutulduğunu bildirdi. Hazırlanması prosesi nümayiş etdirildi. Günay Bünyadzadə, Ənvər Hüseynov, Aygün Budaqova xəbərlər.